dünən Qarabağ, hər halda Qəbələ Qarabağ maçının əksadası davam edir. Bir neçə gün bu müzakirələrə gedəcəm. Yəni futbolpress.az saytında İmkanımız Elçin Cəlilovun bir yazısı diqqəti cəlb elədi. Xüsusilə də media müstəvisindən bu məsələyə yanaşsaq, başlıq belədir ki, Qəbələ Qarabağ kimin əhəmiyyətini, kütləvi informasiya vasitəsinin əhəmiyyəti göstərən onun qeyd elə qeydi ilə də Elçin yazın qeyd edib. Mən bir hissə oxuyum. 19-cu turun Qəbələ Qarabağ oyunu hələ hardasa 15-16-cı turdan səbirsizliyə gözləməyə başlamışdıq. Ümumiyyətlə oyun barədə söhbətləşir. Qarşılaşma üçün 40-a yaxın jurnalistin izləməyəti üçün təşkilatçılar Qəbələdə. Oyunun necə olacağını düşünən hər kəsdə bir az həyəcan və nigarançılığın olması. Qəbələ şəhər stadionunun ilk dəfə bu qədər azarkeş və hərəkətlilik, pankartlar, şüarlara şahidlik eləməsi, dinamik taktiki mübarizə ilə zəngin oyun və çempionluq mübarizəsinin gərginliyini aktual saxlayan hesab 2-0. Yenə, yaratdığı dinamikanı elə o tonda tutan media, CBC Sportun tam mətbuat konferansında olanları birbaşa yayınlaması və s. Yoldaşla, Kivin Azərbaycan futbolunda əhəmiyyəti bu dəfə də özünü qabarıq göstərdi. Burada medianın cızdığı ssenari ilə dramatik triller gözləyənlər də oldu, fantastik arzusunda olanlar da. Əsas odur, sönülüyü dövrünü yaşayan Azərbaycan futboluna arzulanan dinamika gəldi. Azərbaycan futbolu inkişaf edə bilər. Bunu daha da sürətləndirməyin ən müxtəlif üsulları var və bunu bacaranlar da az deyil. Sadəcə bacaranlar idarəçiliyi ilə deyil, ya da idarəçilikdə deyil, ya da az təmsil olunub. Biz Avropa səviyyəli oyun izlədik. Çox ağır bir abzasını bunu oxuyardım. Bu işdə əziyyət keçənlərin növbəti dəfə gördük. Bacarıqsız idarəçilərin hər fürsədə qanadıqları məhz bu subyektlərdir. Çünki bu subyektlər futbolu bilir, tutduğu işi bacarır. Makulatura idarəçiləri isə bundan sonra xüsusən mediaya qarşı münasibətdə daha diqqətli olmalıdırlar. Mediasız heç nəsiz. Bax, yəni bir mesajlarını da ötürüb. Həqiqətən də, yəni, mən bu oyun Qəbələ Qarabağ oyununu mətbuat qaldırdı. Təbii. Şübhəsiz klubların özünün vaxtı səviyyəsi. Vaxtilə Neftçi Xəzər Lənkəran oyunu da mətbuat bu oyunu böyük oyun səviyyəsinə yüksəltdi. Yəni,